Hamı salamlayıram, videoya hoş gelmişsiniz. Bugünden itibaren başlayırıq blok imtahanı suallarına bakmağa. Blok imtahanına kimi bu sualları yəqin ki çalışacağıq, işləyək, siz de öyrənəsiniz. Deməli, başlayaq birinci misalımızdan. Təngəl sistemi verilib və x vurulsun, y soruşulur. Burada biz neyi görməliyik? 2x minus y bərabərdir 7'dən. Buradan biz istifadə eləməliyik. Bunun üstünde neyini yeriyik? Əvvəlcə, mənfi 3x2 parçalayacağıq. Gəlin parçalayaq. 2x kvadrat da olduğu kimi qalır. 3x yazıram. Mənfi 2x çıxılsın. X, y. Üstüne gəl. Y kvadrat bərabərdir 21. Sonra ne edirəm? Sonra da bunu hər dəfə yazmıram. Burada mən ortak vuru çıxaracağım. Mötərizə xaricinə 2x'i çıxardıram. X minus y. Burada da y'i çıxardıram. X minus y bərabərdir 21. Sonra ne edirəm? X minus y'i çıxardıram. Qalır 2x çıxılsın. Y bərabərdir 21. İndi isə 2x minus y bərabərdir 7'ni yazıram. Deməli burada nə görürük? Biz görürük ki 2x minus y bərabərdir 7. Bura 7 yazsam. X minus y nəyə bərabər olur? 3'e. Çünkü hasil 21'i verməlidir. Gəlin elə bunu yazaq. Buradan tapaq. Yazıram. X minus y. 3 tapdım. 2x minus y de bize verilmişti. 7. Sonra ne yiyeceğim? Tərəf-tərəfə çıxıram. Alıram. X bərabərdir 4. X'i 4 tapdım. 4'ü koyuram. Burada y neçəymiş? 1. 4 minus 1, 3. Y de tapdım. 1 hasil de bərabərdir 4'e. Geçelim ikinci sualımıza. Radiusu 5,5 santimetre olan çevre daxilinə çekilmiş düz bucaqlı üçbucağın hipotenuzunu tapın. Şimdi burada iki tane düstur var. Düz bucaqlı üçbucaq için. Çevre daxilinə ve çevre xaricinə çekilmiş. Bir oldu ki A plus B minus S bölünsün 2. Bir de R bərabərdir S bölünsün 2. Burada deyir ki çevre daxilinə çekilmiş düz bucaqlı. Yani çevre düz bucaqlı çevrenin daxilinə çekilibsə, çevre düz bucağının xaricinə çekilib. Biz de demeli bu düsturdan istifadə edəcəyik. R bərabərdir S böl 2. Burada bizə radius verilib. Yazıram 5,5 bərabərdir S böl 2. Buradan da S bərabərdir 11. Yəni bu şifahi sualdır. Sadəcə bu düstura əsasən yazılır. Keçdik üçüncü suala. Üçüncü sualda bizə deyir ki, A kvadrat çıxsın B kvadrat bərabərdir 1. Və bizdən bu ifadənin qiymətini soruşur. Burada mən görürəm ki, A üstü 6 var. Çalışacağım bunları da A üstü 6'ya getirin, B üstü 6'ya getirin. Necə eləyəcəm? Kuba qaldıracağım hər iki tərəfi. Onsuz da 1'i kuba da qaldırsaq, üstü 100 de yazsaq, qiyməti dəyişmir. Gəlin bunu yüksəldək kuba. A üstü 6 çıxılsın. 3. A üstü 4. 2, B üstü 4. Üstünə gəl B üstü 6 bərabərdir 1. Bu ifadəni aldıqdan sonra nə edirik? Ortak vuru çıxardırıq 3a kvadrat b kvadratı. A üstü 6'ını saxlayıram. Çıxardıram 3a kvadrat b kvadrat. Nə qalır içəridə? A üstü 2 çıxılsın. B üstü 2 üstünə gəl. B üstü 6. 1'i də atıram sol tərəfə. Bərabər edirəm 0'a. A kvadrat minus b kvadratın qiyməti bizə verilib. Bura olduğu kimi saxlayıram. 3a kvadrat b kvadrat. Yəni bunun qiyməti 1. Üstünə gəl. B üstü 6 çıxılsın 1, bərabər də 0. Təsadüfdən bizdə də elə bunu soruşur. Cavab aldıq 0. Keçək növbəti suala. Keçirik növbəti suala. Və burada bizə ədədləri verilib, dövrdə olan ədədlər. Və deyir ki, birinci ədəd ikincinin neçə faizidir? Bunu tapmaq üçün əvvəlcə biz bunları dövrdə saxlamamalıyıq. Yəni adi kəsirdə yazmalıyıq ki, üzərində iş görə bilək. Yazıram bunu 1,1. Dövrdə bir bərabərdir. Bunu necə çeviririk? Dövrdə olan ədədlərin sayına görə 9 yazırıq. Dövrdə olmayan ədədlərin sayına görə 0 yazırıq. Yəni vergüldən sonra təbii ki tama dəymir. Tam olduğu kimi yazılır. Və yazıram 11. Hamısını köçürdürəm. Dövrdə olmayan hissəsini çıxıram. 1-i. Nə aldım? 1 tam 90'da 10. Bunu da yıxsa edirəm. 1 tam 9'da 1. Və gəlin ikinci ədədə yazaq. Yenə eyni qayda ilə 5 tam 90'da 55 çıxılsın 5. 5 tam 90'da 50. Bunları da ixtisar edirəm. 5 tam 9'da 5. Demek her iki kəsbimizi aldıq. Gəlin indi faizi tapaq.
Faizi tapmaq üçün nəyini yeriyim? Hansı ədəd deyirsə birinci. Birinci ədəd ikincinin neçə faizi deyirsə, birinci ədədi ikinciyə bölüb 100% vuracağım. Bunu da gəlin düzgün olmayan kəsirə çevirək ki, ixtisar eləmək rahat olsun. 1 dəfə 9, 9 da 1, 10, 9 da 50. Ve 9 da 10 bölünsün, 9 da 50 vurulsun 100%. Bərabər 9 da ixtisar olunur, 100 ilə 50. 2 dəfə, 2 dəfə 10 da 20%. Cavabımız oldu 20%. Keçək növbəti misala. Gəldi 5-ci suala. Burada deyir ki, x-in hansı qiymətində bu ifadənin mənası var. Biz burada nəyi bilməliyik? İlk öncə bilməliyik ki, kök altı ifadə daim sıfırdan böyük olmalı. Ya sıfır ya da sıfırdan böyük. Yəni kökün altında mənfi ola bilməz. Ona görə mən yazıram 4x üstünə gəl 6 böyük bərabərdir 0. 0 da ola bilər. Yalnız mənfi ola bilməz. Burada yenə kök altı işarə var, ifadə var. Amma burada yalnız böyük 0 yazacağım. Niyə? Çünki 0 olsa mərkəzə 0 olmuş olar. Kəsrdə də bu qeyri-müəyyənlik halıdır. Yəni sıfıra bölmə ümumiyyətlə yoxdur. Ona görə 0 yazmır bura. Sonra nə edirik? Burada qaldı 4x bərabərdə mənfi 6 x böyükdür mənfi 2-də 3-dən. 11 böyükdür 2x-dən. Deməli x 5.5. x də 2-dir 5.5-dən. Bunu da yazıram bura. İndi qaldı bir dənə bunları ədəd oxunda yazıb cavabı tapmaq. Mənfi 1.5. Burada yazıram 5.5. Mənfi 1.5-i daxil edirəm. Çünki ala bilər, amma 5.5 qiymətini ala bilməz. Buraya 5.5 yazsaq, 11 çıxırsın, 11, 0, məxrəc 0 olar. Bu da qeyri-müəyyənlik halıdır. 5.5-dən deyir, kiçik olsun. Mənfi 1.5-dən də böyük olsun. Bizə lazım olan hissə, baxın, buradır. Daxildir mənfi 1.5-dən. 5.5 isə daxil deyil. Daxil olmamaq bu mötərizənin göstərilir. Daxil olması kvadratik mötərizənin. Hüseyin növbəti sualı. 6-cı sualda bu ifadənin qiymətini tapın. Deməli, bunun üçün neyini? İlk öncə bunu gəlin ortaq mötərizə gətirək. 2-də 2 üstünə gəl. Kök altında 5. 2-ni 1-ə vururuq. Yazırıq. Burada da 2 çıxılsın. Kök altında 5. Bunu da kvadrata yüksəldirik. 2-də 5-in kvadratı kök altında 2-də 5 qalır. Sonra 2 vurulsun kök altında. 2 vur 2. 5. Üstünə gəl. Kök altında 2-də 1-in kvadratı da 2-də 1. Sonra bu 2-ləri ixtisar edirik. Qalır. 2 üstünə gəl kök altında 5. 2 çıxılsın kök altında 5. 2-də 5 və 2-də 1-i toplayıram. Neçə edir? 2-də 6. O da eləyir. 3. Üstünə gəl. Bunu da istəyirsiniz belə yazım. 2 dənə 2-dən biri çıxır. Yuxarıdakı 5 isə qalır. Bunlar dəxsələcək qalacaq. Kökdə 5. İndi isə bu kəsrin məxrəcini irrasionaldan azad edəcək. Bunun üçün də bunu vururuq qoşmasına. 2 üstünə gəl kök altında 5. Vurulsun. 2 çıxılsın kök altında 5. Və məcbur olsun ki, yuxarını da kök altında 5-ə vuraq. Bu da oldu kvadratı. Üstünə gəl. 3, üstünə gəl. Kökdə 5. Bərabərdir. Bunları vuraq. 2 vurulsun 2, 4. Çıxılsın. Kökdə 5-ə də kökdə 5-ə vuranda 5 kökdən çıxır, qalır 5. Yuxarıda da kvadrata yüksəldək. 4 çıxılsın. 4 kökdə 5. Üstünə gəlsin 5. Bir də nə varsa onları yazaq. 3 üstünə gəl. Kökdə 5. 4-dən 5 çıxacaq mənfi 1. Bunları vururuq mənfiyə. Mənfi 4. Üstünə gəl. 4 kökdə 5. Çıxılsın 5. Üstünə gəl. 3. Üstünə gəl. Kökdə 5. Bunu elə buradan yazın. Deməli, əvvəl 4 kökdə 5 ilə kökdə 5-i topladım. Elə 5 kökdə 5. Mənfi 4. Mənfi 5. 3. Mənfi 7. Mənfi 9. Üstünə gəl. 3. Bu da eləyir. Mənfi 6. Cavabımız 5 kökdə 5 çıxılsın 6. Şey növbəti sualı. 7-ci sualda bizə 2 dənə vektor verilib. A və B vektorları. Və deyir ki, A çıxılsın B vektorunun uzunluğunu tapın. Biz də əvvəlcə A çıxılsın B vektorunu tapaq. Sonra uzunluğunu taparıq. Bunun üstündə nə edirik? Uyğun koordinatları çıxmalıyıq. X1, Y1, Z1. X2-dən X1-i, Y2-dən Y1-i, Z2-dən Z1-i. 3-dən 3 çıxıram 0,
1'den mənfi 2 çıxıram, toplanır olur 3. 4'dən də 5'i çıxıram, eləyir mənfi 1. Koordinat tapandan sonra ne edirik? Bu vektorun uzunluğunu tapmaq üçün kökdə birincinin kvadratı 0, ikincinin kvadratı 9, üçüncünün kvadratı 1. Bu da eləyir kökdə 10. Cavabımız kökdə 10. Keçək növbəti sualı. 8-ci sualda deyir ki, sferaya toxunan müstəvidə götürülmüş nöqtədən toxunma nöqtəsinə qədər məsafə 3 cm, sferanın mərkəzinə qədər məsafə isə 5 cm-dir. Sferanın sahəsini tapın. Belə bir sfera çəkək. Sferamızı çəkdik. Və buna bir dənə müstəvi toxunduraq. Müstəvi buradan toxunur. Və deyir ki, buradan götürülmüş bir nöqtədən toxunma nöqtəsinə qədər məsafə 3 santimetrdir bura kimi. Deyir ki, sferanın mərkəzinə qədər məsafə buradan 5 santimetrdir. Deyir ki, bu radiusu bizdən soruşur. Biz də bilirik ki, burada 90 dərəcə əmələ gəlir. Sferanın sahəsini tapın. İndi burada biz neyin əməliyik? Hipotenuz verilib, bir katetdə verilib. O biri katetdə neçə qalır? 3, 4, 5 Pifagor teoremi ilə tapırıq. Radius tapdıq 4. Radius tapandan sonra arda asan düsturumuz nədir? 4 pi r kvadrat. 4 vurulsun. Pi r'imiz de kvadratı 16. 60. 64 pi cevabı aldıq. Geçen növbəti suala. Belə bir üçbucaq verildi bizə. Deyir ki, ABC üçbucağında AD tən bölən, AD tən bölən deyən buradakı bucaqlar bərabərdir. ABC 68 dərəcə. ABC. Buraya yazıram 68 dərəcə. BAC 82 dərəcə. BAC 82 dərəcədir. Biz bura 41-41 yaza bilər. Ümumi 82 olsun. Tən bölən olduğu için yarıya bölünür. AD də DY'ye perpendikülərdir. Yani burada da 90 dərəcə var. Bizdən soruşur YDS-ni. Buranı. Bunu tapmaq üçün uşaqlar bir neçə yol var. Yəni bunu istənilən yolla tapa bilərik. Gəlin belə bir maraqlı bir yolla tapaq. Burada 68 dərəcədir, bura 41 dərəcədir. Bura neçə dərəcə olacaq? Daxili bucaqların cəmi 180-dir 3 bucaqda. Deyilir 109, ora qalır 71. Bu bucaq 71, bu bucaq 90. Ümumi nə qədər olmalıdır açıq bucaq? 180 dərəcə. Deməli bu olur 161, ona da qalır 19 dərəcə. Bir yolu bu. Başqa yolla tapa bilərsiniz ki, bura ümumi 82 dərəcədir. Bura 68 dərəcədir. Oradan buranı taparsınız. Bu bucağı. Bu bucağı tapıb verib burada. Yəni tənbəl olduğu üçün. Bunu da tapmışsınız. Bura 90-sa buranı tapacaqsınız rahat. Ya da ki xarici bucağın xassəsinə görə. Xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Yəni müxtəlif üsullarla tapa bilərsiniz. Cavabımız 19 dərəcə. 10-cu sualda bizə deyir ki, bərabər yanlı trapesiyanın sahəsi 240 sm kvadratdır. Bərabər yanlı trapesiyanı çəkirəm. Çünki bu bucaqlar bərabərdir. Yan tərəflər bərabərdir. Sahəsi 240. Santimetr kvadratdır. Orta xəttin uzunluğu 40 santimetrdir. Orta xətti burada yazıq. 40 santimetr. Bunu adlandıra da bilərdik, amma daha sürətli olsun deyə. Yan tərəfin uzunluğu 10 santimetrdir. Yan tərəfə 10 yazıram. Nəyi soruşur bizdən? Trapesiyanın böyük oturacağın uzunluğunu tapın. Buranı soruşur. Şimdi biz burada böyle bir şey eləməliyik. Həmişə bərabər yan trapesiyada bundan istifadə edəcəyik. Əvvəlcə gəlin tapaq. Orta xətt 40 cm-dir, sahə bu qədərdir. Trapesiyanın sahəsi necə tapılır? S bərabərdir. Orta xətti vururam nəyə? Hündürlüyə. Buraya yazaq bir dənə hündürlük. Burası hündürlük. Orta xəttimiz nə qədər? 40 cm-dir. H-ı da bilmirəm. Sahəmiz nə qədərdir? 240 cm. Onda H nəyə bərabərdir? 240 bölünsün 40. O da eləyir 6. Demek ki, haşı tapdıq 6 santimetre. Hipotenuz 10'dur. Katet 6'dır. Bu katet neçə olar? 8. Yine de burada Pifagor terim. Bu hündürlüydü. Burada 90 derece var. Yani bura kimi tapandan sonra inemeli. Burada bir tane de bunu indirerim. Hündürlüyü. Burada olacak x. Burada olacak 8. Bir tane daha lazım olan burada bu x'i tapmalıdır. Bu x'i tapmak için ne indirerim? Orta katetin düsturu nedir? Böyle oturacağımla küçüğü oturacağı topluyorum. Bölürüm 2'ye. Orta xətti alırım. Orta xəttim neçədir? 40. Gəlin bu bölgəni də yerinə yazaq.
A ne çədi? X. B ne çədi? X üstüne gel 16 birlikte. Bölünsün 2 beraberdi 40. Buradan taparam 2x üstüne gel 16 beraberdi 80. 2x beraberdi 64. X beraberdi 32. X'i tapdım 32. Burada 32 ise burada 32 idi. Onda ne çədi cevap? Birlikte 2x x plus 16 o değil 32 üstüne gel 16 cevap 48.